Bu videoda biz ASA'da aktif failover kamp prosesinden danışacağız. Biz de topologiya bulur. Topologiyada biz de iki ASA'dan istifadə edəcəyik. Bu iki ASA arasında aktif backup konfigürasiya edəcəyik ki, hansı ki bir ASA'ya neyse olsa, tutaq ki ASA'da neyse problem baş verdi, ASA düşdü və ya bizim ikinci koyduğumuz ASA'nın koşulduğu linkdə neyse problem oldu. Bunun karşısını almaq üçün biz ASA'lar arasında high availability quracağıq. High availability qurmaq üçün biz də biz Cisco'nun saytındakı bu dokumentasiyadan istifadə edib baxa bilərik ki, bunu necə qururlar. Mən həm də Cisco Live'daki prezentasiyalardan istifadə etmişəm. Buradakı başa düşmək üçün high availability necə işləyir. High availability biz iki ASA qoyuruq. Onlar arasında iki link olur adətən. Bu bir də ola bilər, amma sadəcə məsləhət iki linkdir ki, hansı iki link olur ki, bu iki linkdən biri bir-birlərinə signalingdir. Yəni, asalar bir-birinə signal göndərirlər ki, okey, sən sağsan, ya mən sağam, sən sağsan, mən sağsam, mən sağam. Belə oldu, belə olanda asalar bir-birinə məlumat alırlar. Və ikinci link state linkdir. Bu stateful failover üçündür. Yəni biz əgər ikinci linki istifadə etməsək və stateful konfigürasiyanı yandırmasaq, sadəcə failover qursaq, bu stateless failover adlanır. Yəni stateless failover odur ki, bizdə ASA düşsə, birinci ASA nəsə olsa, problem olsa, işləməsə, bizim daxili istifadəçilərimiz əgər aktiv ASA düşdüsə, müəyyən şəbəkədə müəyyən qırılmalar olacaq. Niyə? Çünki bizdəki təsəvvür edin, bizdə aktiv əlaqələr var, istifadəçilər internetdə müəyyən serverlərə müraciət edirlər və ASA düşsə, həmin əlaqələr kəsiləcək və həmin əlaqələrin kəsilib bitəcək. Sonra təzdən başlaması üçün backup ASA bu əlaqələri təzdən qurmalıdır. Amma biz stateful əlaqə qurmaqla, stateful əlaqə odur ki, biz əgər ASA'dan istifadə ediriksə, ASA bütün əlaqələrini kopyalayır standby-a. Eyni vaxtda hansı əlaqə başlayır, hansı əlaqə başlamırsa. Burada istisnalar da var. İstisnaları biz linkdən görə baxa bilərsiniz istisnalara ki, hansı istisnalar var ki, onlar sinxronizasiya olmurlar bir-birlərinin arasında. Və onu ASA bir-birinə kopyalayır əlaqələri və ASA'nın biri gedəndə bütün əlaqələr kopyalanıb deyə. Ona görə də bizdə şəbəkədə heç bir qırılma, bir saniyə belə olsun qırılma baş vermir. İndi keçək biz konfiqurasiyaya. Konfiqurasiyaya gördüyü belə qurmuşuq. Mən deməli interneti belə simulasiya eləmişəm. 84-84-84-84 IP-sini vermişəm. ASA'lara, yəni burada VPC4 məndə interneti simulasiya eləyir. Show IP eləsəm, baxırıq ki, mənim internet serverimin IP-si belə deyil. 84-84-84-24 nədir? Gateway 84-84-84-1-dir. Gateway burada demək olar ki, ehtiyac yoxdur. ASA'nın birinə biz, mən ASA'nın birinə show interface IP brief, mən ASA'nın birinə 84-84-82 IP-sini vermişəm. Digər ASA'ya isə digər ASA'ya isə 84-84-84-1 IP-sini vermişəm. Yəni, bu 84-1 bizim nəzərdə tutduğumuz aktiv ASA olacaq və 84-2 isə bizim nəzərdə tutduğumuz backup ASA olacaq. Bu ASA'lar arasında failover qurmaq üçün bizə rekomendasiya olunur ki, iki link ayıraq. İki linkdən biri sırf signaling üçün istifadə olunur, digəri isə stateful əlaqələri bir-birinə köçürmək üçün. Çünki əgər bizdə failover baş verəndə, bizdəki aktiv ASA'da əlaqələr o qədər çox ola bilər ki, bir interfeysi override etməsin deyə biz best practice-də iki interfeysdən istifadə etməyimiz tövsiyə olunur. Gəlin, bu bizim daxili şəbəkəmizi simulasiya edən PC-dir, VPC3. VPC3-dən biz internetə ping atırıq. Ping atmaq üçün mən ASA'da minimum konfigurasiyanı etmişəm, yəni internet aksesi yaratmışam, NAT yaratmışam və ICMP paketlərinə icazə vermişəm ki, biz ICMP paketlərini görək ki, ASA həqiqətən də buraxır. Hal-hazırda bizdə 2 ASA
Aktif değil. Hansı Asa'nın paketi forward etmeyene bakmak için biz şu ARP'liyek. Şu ARP'ye fikir verin. 003 ARP'si olan Asa'ya biz forward edirik. Demek bizim 03 olan Asa'mızın IP'si budur. Şu mesela için şu interface gigabit 02 MAC adresine bakarak 03 ama diğer Asa'nın MAC adresine bakanda şu interface gigabit 02 diğer Asa'nın MAC'ı ise fark eder. Demek ki biz bu Asa'yla internete çıkarak. Çünkü bizde VPC 3'te ARP bu bursiye Asa'nı gösterir. Biz fikir veririk ki indi hal-hazırda internetten normal çıkarak böyle failover vururuk. Failover kurmak için bizim nelerde dolmuş aktif Asa budur. Aktif Asa'da başlayır konfigürasyonu etmeye. Konfigürasyon nece olur? Konfigürasyon failover failover lan failover lan. Ha, buradan ben de Cisco Live'da olan konfigürasyonlara bakak edek. Okay. Failover lan. Failover lan. Unit primary. Bu yani bu asa bizde failover cütlüğünde primary rolünü oynayacak. Esas bu olacak. Primary. Failover lan enable komandası ihtiyacı yoktu. Bu artı otomatik bu otomatik vurulur. Failover key komandasını yazabiliriz. Hansı ki biz key koyuyoruz asalar arasında. Failover lan unit yazdı. Failover key olarak şey. Key mesela için hal-hazırda Cisco kurak. Cisco. Failover replication replication HTTP. Bu ne demekti? Biz ağı kurandan sonra firewall arasında sonradan ağı kurandan sonra HTTP ağalar sinirası olmur. HTTP ağalarla sinirası etmemiz için bize bu komanda lazımdır. Hal-hazırda bize bu komanda vacip değil diye sen artık götürdü. Yani bu komanda bize ihtiyaç yoktu bu komandanı hele ki biz minimum konfigürasyon edirik. Minimum konfigürasyonda biz failover olan unit primary verdik, key verdik, key syscode'u. Failover pull time ihtiyacı yoktu. Yani default biz timer'lardan istifade edeceğiz. Failover LAN interface ve biz LAN interface'i gösterdik. Hansı ki bize alaganı kurmağa, diğer asanı tapmağa kömür edecek. Biz gigabit 05 interface'inden istifade edeceğiz. Stateless alaka için. Interface gigabit 05. Interface. Aha. Biz interface'e ad vermek için mesela için ad veririk f over. F over adını veririk ve gigabit 05 interface'ini biz konfigürasyon ettik. Yazıda saklamak lazım ki 05 gigabit biz hansı interface'i biz failover interface için istifade etmek istedikse hemen interface'de name if olmamalıdır ve no shutdown olmalıdır. Verdik ve kaldı IP vermek. IP veririk failover LAN interface f over gigabit 05 LAN interface gigabit 05 Failover IP. Bizde Failover Interface IP. Failover Interface IP. F-over. Bir IP tayin edilir. Bu IP routing olmaya ihtiyacı yoktu. Bu IP local IP'di. Yani asaların birbiri arasında birbirlerini görmek için istifade olunan IP olacak. Buna göre 192.168 mesela için 1 1 buna maska biz vereceğiz 255 0 mesela için burada mesela için 252 vererek ve standby IP'si olsun
192, 168, 1-2. 1-2. Yani biz failover lan bu komanda, bu komanda, bu komanda, bu komanda. From run failover. Biz failover için istifade olunan minimum komandalar failover line unit primary, failover line interface gigabit 05, failover key verdik ve failover IP verdik. Ve şu interface IP brief'e bakanda biz görürük ki artık bizim failover interface'imiz var ve bu interface'in description'ına bakanda görürük ki artık bu description'a verilib ki hansı lane failover için istifadə olunur. Ve biz en sonunda həqiqətən də failover vaxtı vermek için failover komandasını yazırıq ve bu kadar. Biz de artık bu asan failover rejiminde işlemeye başlayır. Mesela için show failover yazsak görürük ki bizde asan failover aktivdir və primary negotiation, yəni negotiation da hələ ki qalıb. Digər asaya keçirik. Digər asada da biz bu komandalara davam etməliyik. Failover lan interface fover gamit 05 failover interface IP fover 192, 168, 1, 2 maskası bizde. Bir dakika standby 192, 168, 1, 1, 2 ve burada aktif 1, 1 olmalı. Failover case Cisco. Failover unit. Failover interface. Failover bizde standby bizde bu aktif oldu. Hele ki fikir verin not detect ettim. Failover lan unit primary. Failover lan unit bizde secondary. Ve failover'ını yandırırıq. Ve diğer asa artık hemen asanı görmeliydi. Fikir verin. Beginning to configuration replication sending to mate. Yani bu asa diğer asanı gördü ve konfigürasyonu mate'e gönderir. Yani pirine gönderir. Pirine gönderdiyse demeli bizde asalar artık birbirini görmelidir. Show failover. Show failover görür ki asalar birbirlerini görürler. Bunu hardan görür? Görür ki bizde primary de aktifdir. Otherhost secondary standby read'idir. Fikir verin belə birbirini görürler. Bu interfaceler monitored. Bu nedir böyle? Bu bizdeki show interface IP brief'liğinde bizde mesela şu show run interface gigabit 0.2 eləsək. Görürük ki biz interface IP verəndə eyni zamanda bizim növbət gələcəkdə interface'i eğer izləmək istəyiriksə failover tarafından bu interface'e standby IP'sini de veririk. Hansı ki bu IP digər bizim standby asamızda istifadə olunacaq failover üçün. Mesela şu run bizden include monitor elsek. Hiçbir interface monitor olunmur. Biz yazsak ki monitor interface inside. Asa başlayacak inside interface'i monitor etmeye. Mesela şu monitor interface inside monitor interface outside. Show failover. Normal monitor fikir verin artık her bir interfeysi asa izleyir. Yani artık hemen interfeyslerin düşmesi de asaya failover signalları verecek ki asa failover olsun standby'a. Biz de hal-hazırda minimum failover'ın işlemesi için hal-hazırda alaqanı qurduq. Yani test edelim. Fikir verin görürük ki bizde
PC bizim lokal insan çəbəkəmiz internet versiyaya çıxa bilir. Gəlin test edək asalar necə failover edirlər. Asaların failover etməsini məsəl üçün bu asa fikir veririk ki standby'dır. Bu asa aktivdir. Gəlin biz standby asanı aktiv edək. Failover aktiv. Seçim aktiv və baxırıq əlaqəyə. Görürük ki əlaqədə qırılma baş vermədi. Bu niyə belə oldu? Çünki pingdi deyə çox sürətli alındı deyə əlaqədə qırılma baş vermədi. Digər asa Sigindo standby. Gəlin bunu yoxlamaq üçün deməli biz failover aktiv edək. Yəni indi aktiv asanı qaldıraq. Asa aktivdir. Show failover. Asa aktivdir. Digər asa show failover. Digər asa standby'dir. Biz aktiv asanı söndürürük. Reload edək. Yes. Aktiv asanı söndürdük və əlaqə itdi. Müəyyən qədər ping itdi. 2 ping, 3 ping, 4 ping. Aha, standby asa. Aha, qayıtdı. Fikir verdik, gördük ki, burada müəyyən şəbəkədə qırılma baş verdi. Niyə? Çünki aktiv asa sönməmişdən öncə not table-ı əlavə prosesləri backup standby asaya qoymamışdı ki, göndərməmişdi ki, sinxronizasiya etməmişdi ki, bizdə əlaqə etməsin. Ama əlaqə etdi. Bunu qarşılamaq üçün biz nə edirik? Biz stateful failover-dan istifadə edirik. Stateful failover bizim aktivasiya yansın və aktivasiyanı təzədən aktiv edək və başlayaq stateful failover qurmağa. Stateful failover qurmağa bizdə running config failover running config failover. Görürük ki, bizdə minimum konfiglər budur. Show bizdə show failover edəndə. Görürük ki, bu asa nədir? Primary'dir. Amma hal-hazırda aktiv deyil. Hal-hazırda obrisi aktivdir. Ona görə də biz bunu nə edirik? Biz bunu aktiv etmək istəyirik. Failover aktiv. Əlaqəmiz itmədi. Failover aktiv. Okay. Yoxlayaq. Show failover. Bizim asamız həqiqətən aktivdir. Və başlayırıq stateful əlaqəni qurmağa. Stateful əlaqəni biz digər gigabit 06 interface-dən quracağıq. Stateful əlaqəni qurmaq üçün biz daxil oluruq hara? Stateful əlaqəni qurmaq üçün biz yazırıq failover link ad veririk. Məsəl üçün state gigabit 06. Gigabit 06 və failover interface IP state 192 168 1 1 ora verdik. Bura verək 2 1 maska. Gəlir ki, bizdə standby 192 168 2 2 2. Və biz nə edik? Write memory verməklə, write memory standby verməklə artıq stateful failover aktivdir. Yəni biz əgər bu asalar bir-birindən stateless əlaqədə failover aktiv idisə, biz burada nə komanda yazdıq? Aktiv asa backup asaya dərhal onu vuracaq. Run standby komandası da həmin sinxronizasiyasını daha da tezləşdirir. Məsəl üçün indi backup asada show interface IP brief-də görürük ki bizdə stateful failover aktivdir. Show failover-dən də show failover-da fikir verin aşağıda artıq stateful failover aktivdir və received və paketləri də göstərir bizdə. Artıq bizdə hər şey qaydasındadır və indi biz nə edirik? Təzən reload edirik. Baxırıq ki, reload zamanı bizdəki daxili şəbəkə bunun qarşı buna bunun effektini nə qədər görəcək.
Reload yazırıq. Reload yes deyirik. Və söndü. Və fikir verin, bizdə əlaqədə yeni qurulma baş verdi. Aktiv asa. Hələ də götürmədi konfigim. Okey, burada timer məsələsində ola bilər. Timeri gəlin azadaq, azaldaq. Okey, azaldaq. Bizdə aktiv asa özünə gəlsin. Okey, gəlin bu asadan show run config field. Okay, bizdə fill over active, fill over active və biz bu asanı primary booksync artı booksync getməlidir. Booksync hələ də booksync gedir. Standby reading. Sekondar aktivdir. Niyə? Artıq məndə bu olmalıdır aktiv. Failover aktiv. Seçim də aktiv. Və show failover edəndə gör ki, biz aktivik. Biz aktiviksə, digəri standby-dirsa, biz stateful əlaqəni də görürük bu konfigdə və timer-ı azaldıq. Failover nə? Pull time, msec, minimum quraq bizdə 200 millisaniyə. Hold time msec 400 millisaniyə. Msec 800 millisaniyə. Show failover. Active time bu primary. Okay. Show running config failover. Artıq bizdə əlaqə var və biz nə edirik? İndi aktiv asanı reload edirik. Aktiv asanı reload edirik. Gördük ki, çox cüzi qırılma baş verdi. Hətta biz stateful əlaqədə olanda belə çox cüzi. Bu gördük ki, çox cüzi saniyədə artıq bizdə standby asa aktiv rolunu özünə qaytardı. Bu labda belədir, amma realda bu belə olmalı deyil. Hətta burada bu bir ping də qırılmalı deyil. Çünki aktiv əlaqələri ötürməlidir asa. Asa özünə gəlsin və biz HTTP replication da aktiv eləyir təzdən bunu yoxlayacaq və başqa bir şey var ki, məsəl üçün mənə çox mani olan, məsəl üçün mən asadayım, mən haradan bilim ki, bu asa aktivdir ya pasivdir, yalnız show failover komandasından baxmaqla biraz rahat deyil. Bunun üçün bizdə promptu dəyişə bilirik asada, məsəl üçün promptu dəyişirik, promptda bizə deyir ki, hansı aktivdir, hansı da aktiv deyil. Məsəl üçün, burada yazırıq prompt. Prompt bizdə birinci başlayır hostname. Yəni, hostname hala da Cisco Asa yazılıb. Belə, Cisco Asa bu promptdur. Prompt, hostname. Birinci hostname gəlsin. Sonra bizdə nə gəlsin? Sonra gəlsin bizdə kontekst lazım deyil. Biz kontekst bir
kontekstinde domain management mode priority state gelsin priority sonra gelsin state. Sonra da olsun neyi? Olsun domain yer. Okay, belə. Fikir verin indi asa necə dəyişdi? Asa bizdə dəyişdi ki asa bizdə primary'dir. Yəni primary bu primary hardan götürür? Showrunning config failover'da. Biz burada failover olan unit primary demişik. Ona görə də bizdə bu primary'dir və rolu standby'dir. Bunu failover aktiv edək. Switching to active. Belə. Belə onu çox rahat görürük və aktiv fikir verin bu artıq konfigi bura vurması üçün write standby və bu backup-a konfigi aktivdən götürməlidir. Götürəndən sonra artıq biz görürük ki secondary standby. Secondary-ndə mən sizə göstərdiyim show running config failover-da bizə lan secondary yazdığım üçün burada secondary göstərir və rolu da standby-dir. Show failover-da bizdə rolumuz standby-dir.